Evet, deməli uşaqlar, bugünləm sizlə danışırıq əvəzlik. Bax, biz sizlə kəsdik ismi, sifəti, sayı. Tarixin belə yaranıbdır ki, insanlar nəyisə kəşf edəndə birinci nəyini yer? Ona ad verir. Ad verdilər. Biz isim deyəndə əşyanın adını bildirəm. Yəni, əşya deyəndə bütün canlı və cansız varlıqlar nəzərdə tutulur. Məsələn, deyək ki, quba da əşyadır. İnsan belə əşyadır. Mən də əşyayam, lövhə də əşyadır, marker də əşyadır. Yəni, əşya deyəndə bütün canlı və cansız varlıqlar. Hər biri nəzərdə tutulur. Başa düşdünüz? Sonra insanlar başladı bunu neynəməyə? Əlamət, artıq bunun rəngini, formasını və s. göstərməyə də. Ona görə nə yarandı? Sifət yarandı. Sifət. Məsələn, deyək ki, lövhə nə rəngdə? Boz rəngdə, ağ rəngdə, qara rəngdə və s. Hə? Oldu. Və sonra başladılar nə olmağa? Say yaratdılar. Sayda isə artıq rəqəmlər olaraq. Məsələn, neçə dənə lövhə var? 2 dənə tutalım ki, 5 dənə, 10 dənə. Əlində neçə dənə marker var? 1 dənə. Neçə barmağım var? 4 dənə nə də? 5 dənə barmağım var. İndi keçir uşaqlar, əvəzlik. Əvəzlik deməli, əvəzlik bütün nitq hissələrini əvəz edir, fikri səhvdir. Yalnız və yalnız nəyə əvəz edəcək? Əsas nitq hissələrini. Əvəzliyin özünə məxsus sualı yoxdur. Əvəzlik hansı nitq hissəsini əvəz edirsə, onun da sualına cavab verəcəkdir. Yəni, əvəzlik, düşünün ki, əvəzlik ismi əvəz edirsə, nə olacaq? İsmin sualına cavab edəcək. Məsələn, deyək ki, o gəldi. Kim? O. Məsələn, onu kim eləyək? Ayxan. Ayxan gəldi. Görsün, onu insan əvəz elədi də. Yəni, şəxs olaraq ismi. Məsələn, nədir deyək? Başqa, hara gedirsən? Burada nəyə əvəz edibdir? Gəncəyə, Bakıya və yaxud yuxarı, aşağı həm zərfi də düşünə bilərsən, həm ismi də, o nə tərzlə danışır zərfi və s. Bütün deməli, əsas nitq hissələrini əvəzlik nə edə bilir? Əvəz edə bilir. Əvəzin özünə məxsus sualı varmı? Xeyr. Deməli, əvəzlik də digər nitq hissələri kimi quruluşca sadə, düzəltmə, mürəkkəb olur. Mən burada sizə quruluşca heç bir söz demirəm, birbaşa keçirəm əvəzliyin mənaca növləri. Əvəzliyin mənaca növləri hansılardır? 1. Şəxs 2. İşarə 3. Qeyri-müəyyən 4. Təyini 5. Sual Deməli, birinci gəldik şəxs əvəzi. Şəxs əvəzi, dilimizdə neçə dənə şəxs var? 3 dənə şəxs var. 3 dənə. Şəxs əvəzi, birinci şəxs var, ikinci şəxs var, bir də üçüncü şəxs. Birinci şəxs kimdir? Mənəm də. Mən. İkinci şəxs kimdir? Sən. Ayxan. Üçüncü şəxs də Aftandir. O. Bunlar təkdir və bunların cəmi də var da. Cəmi kimdir? Biz. Siz. Onlar. Siz. Bir də onlar. Bunların hər biri oldu nə? Şəxs əvəzlər. İndi baxın. Şəxs əvəzlikləri ismin sualına cavab verir. Ancaq və ancaq ismi əvəz edir. Ancaq və ancaq ismi. Şəxs əvəzlikləri kim bəzən də nə sualına cavab verir? Kimlə? Testdə qarşımıza çıxacaq. Şəxs əvəzlikləri hara sualına cavab verir? Bu səhv fikirdir. Mən harayam? Sən hara, o hara deyə bilərsən belə bir şey. Deyə bilmərsən. Demək, şəxs əvəzliklərin sualı nədir? Kim? Bir də nə? Baxın, şəxs əvəzləri, birinci və ikinci şəxslər, baxın, bunlar ki var ya, belə qrafiya alınır, bunlar ancaq və ancaq insana aid olur. Şəxs, yəni varlıq olaraq, yalnız insan bildirirlər. Məsələn, mən gəldim Eyva, sən gəldin Ayxan, biz gəldik sinifdəki şagirdlər, siz, tutam ki, onlar, tutam ki, Əli, Vəli, Pirvəli. Oldu mu? Gördünüz? Amma üçüncü şəxs də isə, burada yalnız kim sualına cavab verir? Bax, birinci və ikinci. Üçüncü şəxs isə nə sualına cavab verir? Bildiniz? Üçüncü şəxs də həm kim sualına cavab verir, həm də nə sualına cavab verir? Bildiniz mi? İndi baxın, şəxs əvəzlikləri. Bir, isim kimi hallanır. Gəlin baxa görə, həqiqətən mi hallanır? Bəlkə Eyvaz müəllim yalandan sizə halladı, deyir hallanır. Mən, birinci şəxsin təki və cəmində Yəlik hal şəkilçisi qəbul edərkən ın şəkilçisi yox, ın dörd variantlı şəkilçisi qəbul edir. Ən dörd variantlı. Baxın,
Məni, indi gəlin hallandıraq. Mən adlı halda. Mənim. Gördünüz, mənim deyə bilərsən, yerli halda yox. Mənim. Sonra. Mənə, məni, məndə. Məndə. Ay, sağ. İndi bizə baxın. Biz. Bizim deyə bilərsən. Bizim deyə bilərsən. Oradakı bizim sözündəki ın olar. Yerlik olar. Amma biz, ayaqqabı tikən biz mənasında olacaq. Ha, biz. Bizim ucu. Bu cür vəziyyət. Amma şəxs əvəzi olaraq bizi bura qarışdırır. Bildiniz? Deməli, birinci şəxsin təkində və cəmində ın yerlik halı yox, ın yerlik halı şəkilsi qəbul edir. Başa düşdünmü bunu? Digərlərində isə olduğu kimi qalır, hallandı. İki, cəmlənir. Hamısı yox. Gəlin baxaq. Mənlər deyə bilərsən, sənlər deyə bilərsən, onlar deyə bilərsən, amma cəmlər heç, bizlər, sizlər, onlar, onsuz da cəmlədir. Deməli, bütün hamısı cəmlənə bilir fikri səhvdir. Hamısı cəmlənə bilməz. Bildik bunu. Sonra, üç, mənsubiyyət şəkilçisi qəbul etmir. Qəbul yəni etmir. Gəlin baxa gör, həqiqətən mənsubiyyət şəkilçisi qəbul edirmi? Mənim mənim deyə bilərsən, sənin sənin olarmı? Olmaz. Başa düşdükmü? Və şəxs əvəzi cümlədə bütün cümlə üzvləri ola bilər. Bütün cümlə üzvləri ola bilər. Mübtədə, mən gəldim, tamamlıq, məni çağırırlar, kimi. Bəs mənim təyin necə olacaq şəxs əvəzi təyin ola? Şəxs əvəzinin təyin olması üçün mütləq yerlik hal və parsalının üçüncü növ olmalıdır. Bizim qrup oxumur. Hansı qrup? Bizim qrup. Qrup. Oxumur, nə? Qrup, hansı qrup? Bizim qrup. Təyin oldu. Xəbər də ola bilər. Kitab bizimdir, yarışaldı. Sonra zərflik də ola bilər ki, məsələn, deyirəm ki, ara, onlara gedirəm, araya gedirəm, belə deyə bilərsən. Amma bir tamamlıq da ola bilər. Məsələn, sizə deyirəm, bir də sizə gedirəm, araya gedirəm. Yəni, yer, məkan mənası baxımından fərqlənə bilər. Başa düşdüz şəxs əvəzindən. Sual varmı şəxsinə bağlı? O zaman bunları silirəm. Keçir növbət işarə vəzifəsi. O, bu, elə, belə. Ay, sağ, işarə vəzifələri. O, bu, elə, belə. Elə, belə. Həmin, həmin də olur, deməli. Bəli, həmin, bir də həmin. O, bu, elə, belə, həmin, həmin. Baxın, bunlar da işarə vəzifəsi, işarə məqsədi ilə. O, işarə əvəzliyi olaraq ancaq və ancaq sifəti əvəz edir. Bax, o şəxs əvəzi isə İnsan bildirir də, şəxs bildirir. Yadınızda saxlayın ki, o sifətin sualına cavab verirsə, hansı suala cavab verirsə, deməli, bir mənalı olaraq nəyə əvəz edir? Sifəti. Bəs kim sualına cavab verirsə, o zaman işarədir yoxsa şəxsdir? Şəxs. Şəxs. İşarə o. İşarə nətər şəxs əvəz edə bilər? Yəni, söhbət odan gedir. Əvəz edə bilər? Yox. Deməli, şəxs olaraq əvəz edə bilər. Bu, həm sifəti əvəz edə bilər, həm də ismi əvəz edə bilər. Bəs məlim, nətər seçəcəm? Deyirəm ki, bu kitab maraqlıdır. Burada bu. Bax, buradakı bu sözünü cümlədən çıxardaq. Yazıram ki, balaca kitab. Balaca. Nə oldu balaca? Burada nəyə əvəz edədi? Sifətdir. Gördünüz? İndi bir də deyirəm ki, bu məni çağırır. Yazıram ora. Kim? Ayxan. Bu. Burada nəyə əvəz elədi? İsmi əvəz elədi. Deməli, bu söz həm sifəti, həm də ismi əvəz edə bilər. O işarə əvəzliyi, bax bir daha deyirəm. Yalnız və yalnız sifəti əvəz edəcək. Və o işarə əvəzliyi nə hallana bilər, nə də mənsubiyyət şəkilçisi qəbul edə bilər. O işarə əvəzi, ha. Şəxs əvəzi olaraq hallanar da, belə deyək ki, cəmlənər də, indi deyək ki, o onun onlar vəziyyəti. Bu, bildiniz? Başa düşdünüzmü bununla vəziyyəti? Elə, belə. Bax, əsas məsələlərdən biri elə, belədir. Bunu elə, belə sözün bir mənalı olaraq yadınızda saxlayın ki, elə, belə
nə zərf hesab olunmur, nə də sifət hesab olunmur. Ay müəllim, axı elə danışır, elə qız. Axı burada sifət yox, o sadəcə olaraq nəyə əvəz edir? Sifəti zərfi. Bax, sifəti zərfi əvəz edilməsi. İndi baxın, elə belə sözü yerinə görə həmin sifəti əvəz edəcək, həmin zərfi, həm də ismi. Gəlin birinci baxaq, sifətlə zərfi əvəz etməsinə, sonra isə ismə baxarıq. Baxaq. Sifətlə zərf, elə belə sözü nə zaman əvəz edir? Bax, deyirəm ki, elə danışma. Bax, feylə aiddirsə, elə sözü, feylə aiddirsə nəyə əvəz edir? Zərfi. Nə tərzdə? Pis danışma, bərkdən danışma, ağzına gələni danışma. Hə? Belə olar da, bu zaman nə olur? Zərfə əvəz edir. Bir də deyirəm ki, elə şagirdi, kim çox istəməz? Bax, burada. Məsələn, ağıllı şagirdi. Ağıllı nədir artıq? Sifət. Gördünüz, burada. Elə söz ismə aiddirsə, bax, bir daha, bax. Elə söz ismə aiddirsə, sifəti. Feylə aiddirsə, zərfi. Gördünüz? Amma yenə deyirəm, elə belə sözün, harada gördünüz, fikirləşməyik, elə bu əvəzlikdir. Belə sənin xoşbəxt olasan. Burada ədat da artıq. Elə mən deyən də budur. Bax, burada məhz nə əvəz elə? Məhz mən deyən də budur. Gördünüz? İndi elə cümlələr var ki, elə belə sözü orada işləmə yerinə görə həm əvəzlik də ola bilər, həm də ədat ola bilər. Məsələn, deyirəm ki, Quba belə evdə qalanda qorxur. Quba kimsəz, bax, heç kəs olmayan evdə qalanda sifət. Bir də Quba belə, Quba hətta evdə qalanda qorxur. Bir dəfə də ədat kimi, başa düşdünüz. Yəni, işlənmə yerinə görə biraz o taxta başımız işlər. Hə. Bu da başa düşdük. Və bunun elə belə sözünün ismi əvəz eləməsi. Elə belə sözünün ismi əvəz eləməsi bəs nə zaman olur? Mənsubiyyət şəkilçisi qəbul edir, hallanır, ismə məxsus qramatik şəkilçisi qəbul edir və ondan sonra nə olur? İsmi əvəz etmiş. Məsələn, deyirəm ki, eləsinə söz deyilməz. Söz deyilməz. Kimə? Özündən razıya məsələn. Görsən, yenə isimləşmiş. İsim əvəz edibdir mi? Uşağa söz deyilməz. Gördünüz? Eləsinə. Kimə? Və elə belə sözü yalnız mənsubiyyət şəkilçisi qəbul eləyəndən sonra hal şəkilçisi qəbul eləyəcək. Çatdı? Onda düşün. Hə. Bu da belə. Keçirik həmin sözünə. Həmin sözü də yerinə görə ən çox sifəti əvəz edir, amma elə həmin sözü sayı da əvəz edə bilər. Məsələn, həmin qız dərsə gəlmədi. Bax, burada həmin sözünü nədir? Hansı qız? Nə deyək, məsələn? Ağıllı qız. Sifət. Bəs sayı nə cür əvəz edir? Deyirəm, Ayxan birinci sinifdə oxuyur. Birinci sinifdə oxuyur. Ayxan da yada. Ayxan birinci sinifdə oxuyur. Quba da həmin sinifdə oxuyur. Görsünüz burada həmin sözü artıq. Yəni Quba neçənci sinifdə oxuyur? Birinci sinifdə. Bildiniz? Başa düşdünüzmü? Yəni, həminlə də həmin eyni vəziyyətdə olan bir şey, bu sözləri. Başa düşdünüz? O, bu ilə bağlı. Elə beləni, həmini. Sual var mı bundan bağlı? Yoxsa, bunları silirəm. Hə, keçirin növbəti uşaqlar. İşarəni deyirik, qeyri-müəyyən əvəzi. Bax, şəxslə işarə quruluşca ancaq-ancaq sadə olar. Sadə. Gördünüz də bir şey praktiki şəkildə baxın. Əgər biz onu praktiki şəkildə göstərə biliriksə, Azərbaycan dilində nə isə əzbərləməyə ehtiyac yoxdur. Praktiki şəkildə birinci icra edir.
Baxdıq da şəxs əvəzi isə gördük ki, həqiqətən burada nə düzəltməsi var, nə mürəkkəbi, işarə həmsinin qeyri-müəyyən əvəzi. Qeyri-müəyyən əvəzi, əvəzin yeganə mənalı növüdür ki, bir də sual. Quruluş isə sadə, düzəltmə mürəkkəb olur. Sadə düzəltmə, bir də mürəkkəb ola bilir. Məsələn, sadə olanda, təbii ki, şəkilsiz olacaq bəzi düzəltmə. Məsələn, biri. Mürəkkəb isə, kim isə, nə isə, bunlar olanda isə mürəkkəbdir. Baxın, qeyri-müəyyən əvəzişləri əsasən ismə əvəz edir. Əsasən ismi. Bir dənə burada bəzi əvəz edir ki, ismə əvəz etməsi üçün mütləq mənsubiyyət şəkilçisi, yəni ismə məxsus qrammatik şəkilçisi qəbul etməlidir. Testə qarşınıza çıxacaq. Hansı qeyri-müəyyən əvəzliklər, hansı qeyri-müəyyən əvəzliklərdir ki, deyil, sifəti əvəz edir. İsmə əvəz etməsi üçün mütləq qrammatik şəkilçisi qəbul etməlidir. Deməli, söhbət nədən gedir? Bəzi əvəzliyindən. Bildiniz? İndi baxın, burada biri əvəzliyi, biri sözü yerinə görə həm sayı ola bilir, həm də qeyri-müəyyən əvəzliyi ola bilir. Mənim, bəs mən nətər fərqlənim bunu? Mən nə bilim, orada biri saydı yoxsa əvəzliyi. Biri iki ilə əvəz edə bilirsənsə saydı. Məsələn, yazıram ki, şagirdlərdən biri arxada danışır. Biri. İndi mən bunu birazdan iki edəcəm, biləsiniz də yəni. Şagirdlərdən ikisi arxada danışır. Deyirəm. Biri mənə söz dedi. İndi baxın. Kimsə ilə əvəz elə. Kimsə biri məni çağırdı və yaxud kimsə məni çağırdı. Biri məni səslədi. Başa düşdünüz? Biri iki ilə əvəz edə bilirsənsə say. Bu vəziyyətində isə əvəzlik. Və burada növbəti. Kim isə nə isə əvəzliyi, qeyri-müəyyən əvəzliyi uşaqlar. Nə hallanır, nə də mənsubiyyətə görə dəyişir. Nə hallanır? Hallanan zaman isə yalnız birinci tərəfləri. Kimin isə, nəyin isə. Dediniz mi bak? Kimin isə, nəyin isə. Və burada maraqlı bir dənə vəziyyət var, onu deyəcəm. Toplumda da var, onunla bağlı sual. Baxın, kimsə əvəzliyi. Bax, kimsə əvəzliyi iki cür olur. Bir dənə bura yazıram. Qeyri-müəyyən əvəzlikdir, kimsə əvəzliyi. Amma qeyri-müəyyən əvəzlik olmasına baxmayaraq iki mənada işlənir. Bir vurğu sonda olması var, bir də vurğu birdə olması var. Bax, vurğu birdə olanda qeyri-müəyyən. Vurğu sonda olanda isə heç kim mənasında. Bildiniz? İndi baxın. Topluda da var, bax bundan bağlı. Vurğu birdədirsə qeyri-müəyyəndir. Onsuz da bunlar hər ikisi qeyri-müəyyən əvəzidir. İndi nümunədə. Bax, deyirəm ki, qapını kimsə döyür. Tanıram, bilirəm, qeyri-müəyyəndir. Hə? Bir də deyirəm ki, bax, qapını kimsə döyür. Qeyri-müəyyən bilmir. Deyirəm, mən gedirəm, arxamıza kimsə gəlməsin. Heç kimdən əvəz edə bilsəsə, deməli, vurğu nədədir? Sondadır. Qeyri-müəyyən şəxsdir. Tanımırsansa, o zaman nədir? Vurğu birdə olur. Bildiniz? Sual var mı bundan bağlı? Dəqiq başa düşdünüzmü bu kimsəni? Orada testdə özü açıq sualdır. Bilmirəm, nömrəsi neçədir? Topluda var. Deyirəm ki, hədəfdə falan da yazır. Görək ki, kimsə sözü vurğu birdə olanda isimdir, ikidə olan əvəzlikdir falandır. O boş söhbətdir. Siz əsas nəyə baxırsınız? Hər iki vəziyyətində onun elə əvəzliyidir. Keçirik, deməli, təyin əvəzidir. Təyin əvəzləri hansıdır? Öz, hər, filan, bütün, bir də eyni əvəzliyi də var. Öz, hər, filan, bütün, eyni. Bax, bunlar təyin əvəzlikdir. Təyin əvəzliklər, bunlar da əsasən sifəti əvəzlikdir. Və burada bir dənə öz əvəzliyi var ki, öz əvəzliyi. Mənsubiyyət şəkilçisi qəbul edib bütün şəxslər üzrə nə ola bilir? Dəyişə bilir.
mənsubiyyət şərti qəbul edir və şəxsləri təyin edir. Məsələn, mənim özüm. Görsən, kim? Mənim özüm. Bunlar isə hər filan bütün eyni isə bunlar ancaq və ancaq sifəti əvəz edir və nə hallanır, nə mənsubiyyətə görə dəyişir. Yalnız elə olduğu vəziyyətdə də qalır. Quruluşda da ancaq və ancaq nə olur? Sadə olur. Sadə, sadə gəlir. Və gəlir sual əvəzliyi, uşaqlar. Sual əvəzliyi isə quruluşda eynən qeyri-müəyyən kimi sadə, düzəlb və mürəkkəb olur. Bax, kim? Sadədir. Məsələn, düzəltmə olaraq kimi, mürəkkəb olaraq nə üçün, kim üçün, nə səbəbə, görsən burada işlədə bilirik. Sual əvəzsə, hansı nitq səsini əvəz edirsə, onu da sonra cavab verir. Hansı nitq səsini əvəz edirsə, onu da sual. Məsələn, deyirəm ki, hara gedirsən, Şəhrəzad? Bax, hara gedirsən, burada hara nəyə əvəz edədir? Məllim, irayona gedir, hə? Hara, irayona. Oldu, artıq burada nəyə əvəz elədi? İsmi. Hə. Neçəyə aldın bu kitabı? 15. Hə. 20 manata. Neçəyə? Görsən, sayıya. Ondan sonra. Başqa sifət. Necə danışdı dərsi? Zərfi. Nə tərzdir? Necə danışdı? Feylə əlaqələnir axı. Zərfi. Görsün, bütün bunları əvəz edə bilir. İndi baxın. Əvəzliklərdə ən əsas məsələlərdən biri olbu əvəzliyindən sonra vergülün qoyulmasıdır. Baxın. Olbu əvəzliyi mübtəda vəzifəsini yerinə yetirərsə yerinə yetirərsə və bundan sonra isim, sifət, say, isim, sifət, say, zərf, feyli sifət, sifət, köməkçinin qısalarından modal söz, bir də nida gələrsə vergül qoyulur. Vergül qoyulur. Bax, o bu mübtəda vəzifəsində çıxış eləyərsə və bundan sonra isim, sifət, say, zərf, feyli sifət, moda söz gələrsə nə olur? Vergül qoyulur. Bildiniz mi? Bax, indi o bu əvəzi, yəni şəxs, burada o onsuz da bütün vəziyyətlərdə mübtədə vəzifəsində çıxış edirsə şəxsdir. Bu isə mübtədə vəzifəsində çıxış edirsə ismə əvəz edir. Təyin vəzifəsində çıxış edirsə sifətə əvəz edir. Və yadınızda saxlayın ki, bu heç vaxt şəxs əvəzliyi ola bilməz. Bu bütün vəziyyətlərdə işarə əvəzidir. Mən şəxs əvəzi nəsə dedim mi bu? Deməmişəm. İndi baxın. Məsələn, bir-bir əvəz edir. Məsələn, deyirəm, o yuxarı getdi, bax, yuxarı getdi. Gördünüz, yuxarı nədir? Zərfdir. Vergül qoydum, niyə? Mübtədadır, kim? O, yuxarı getdi. Məsələn, o, oxuyan şagirddir. Feyli sifət, oxuyan şagirddir. Kim? Tunar. Hə. O, oxuyan şagirddir. Hə. O, oxuyan şagirddir. Sonra, o, birinci sinifdə oxuyur. Say gəldi. Görsünüz mü? Bunlar gələndə deməli, vergül nə olacaq? Qoyulacaq. Və bir də gəlir, uşaqlar, bax burada. O, modal söz gələndə. Burada modal söz, yəni, mübtədiyə görə vergül qoyulmur, ha? Modal sözə görə vergül qoyulur. Çünki modal söz cümlənin əvvəlində gəlirsə, bundan sonra. Ortada gələndə, hər iki tərəfdə, sonda gələndə isə modal sözün əvvəlində. Nida da həmsinin. Deyirəm ki, o sözsüz ki oxumur. Kim? Tunar. Yox. Ayca. O oxumur. Gördünüz sözsüz ki. Burada nədir? Modal söz.
Bunlar başa düşdünüz mü? Ve uşaqlar, bundan əlavə, o budan... Bak bunu... ...dedəzən söylerəm. O bu əvəzliyi müftədə vəzifəsini yerinə yetirərsə... Bak yerinə yetirərsə, bak burada. Elə ki, bunu belə bir işarə edeyim, çünki burada yeni bir şey. Bundan sonra... Feil, əvəzlik, feili bağlama, sonra məsdər, köməkli nitqisələrindən ədat, sonra bağlayıcı, bir də qoşma. Gələrsə, vergül qoyulmur. Bak, bunu bir qayda olaraq yazdığınızda sağlayın. İndi baxın. O danışır. Niyə vergül qoyulmadı? Özü müftərdə vəzifəsindədir. Niyə qoyulmadı? Çünki feil gəldi. O danışır. O gələndə andəndə nə işə etsindir? Feili bağlamadı. O getmək istədi. Məstər gəldi, qoyulmadı. Sonra əvəzlik gəlsin. O mənim dostumdur. Qoyulmur. Niyə qoyulmur? Əvəzlik gəlibdir. Sonra ədat gələndə bağlayıcı gəlsin. O da gəldi. Daya görə qoyulmur. Ay sağ ol. Da bağlayıcı. O ancaq mənə inanır. Ədat gəlsin. Ancaq mənə inanır. Qoşmanın gəlməsi biraz tamam fərqli bir şeydir. Heç onu qarşımıza belə testdə çıxmayacaq vəziyyətdir. Yəni onun isimləşməsi, onun isimləşəndən sonra, orada şəkilçi qəbul edəndən sonra olması var. Ona görə bu yoxdur. O ancaq mənə inanır. Gördünüz, burada nədir? Ondan sonra ədat gəlir. Burada bağlayıcı, burada əvəzlik. Feil, feili bağlama, məsdər. İndi bir də var ki, o bu əvəzliyindən sonra deyəcək ki, testdə vergül qoyula da bilər. Qoyulmaya da bilər. Bu zaman bəs nə eləmək lazımdır? Bu zaman düzgün oxumaq lazımdır. Gəlin baxaq. Bax, o budan sonra vergül qoyula da bilər, qoyulmaya. Məsələn, deyirəm ki, o kəndə yeni O kəndə yeni bələdiyyə təyin edildi. Bax, o kəndə yeni bələdiyyə təyin edildi. Görürsünüz, burada vergül qoymur. Deyir, hansı cümlədə iki cür. Bir dəfə onun yerinə, bura nə yazar? Məsələn, Samid. Samid kəndə yeni bələdiyyə təyin edildi. Oldu mu bu vəziyyətdə? Şəxs kimi. Bir də, bax, Samit sözünü insan da axır. Odan əvvələ gətir. Samit bir dənə ev olan kəndə bələdiyyə təyin edildi. Kalxoz sədri təyin edilmişdir. Baxın, indi burada o. Hansı kəndə? Böyük kəndə, balaca kəndə. Görürsünüz, iki cür düşünə bilirsən. O kəndə bələdiyyə təyin edildi. Bildin? Gördünüz mü? Yəni burada iki cür düşünə bilirsənsə, deməli bu zaman nədir? Sən orada həm vergül qoya da bilərsən, qoymaya da bilərsən. Bax, deyəcəkdir, hansı nümunədə əvəzlikdən sonra mütləq vergül qoyulmalıdır? Mütləq deyirsə, bax orada xüsusən modal sözlərə fikir verəsiniz. Modal sözlərə. Modal söz gələndə onsuz da bütün vəziyyətdə vergül qoyulmalıdır. Şəxs əvəzliyindən sonra gəlir. İşarə əvəzliyindən sonra modal söz gəlməz. Bunda yadınızda saxlayın. İşarə əvəzliyindən sonra, yəni modal söz O, bu. İşarə əvəzindən sonra modal söz gələməz. Bildiniz? Bu qədər. Əvəzi ilə bağlı bugünlük bu qədər. Növbət dərsdə görüşmək istəyirəm.